Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Oktyabr ayının 19-unda növbəti videonla sizlərlə birlikdəyik. Daimi izləyicilərimiz bilirlər, bugün iki video çəkib paylaşmışıq. Su xəttimizdə problem var. Rəqiblə cəbi aşkara çıxartdılar. Problemi həll eləyə bilmədik. Rəqibindən nə qədər əlləşdik, döyəşlədik turbanı. Çıxada bilmədik bir-birindən. Ağır idi, bir tərəfə də çəkə bilmədik. Sabah saat 9-dan yenə getməliyik. Duyduq, duymadıq demək. Təkçi deyil. Bir yerdən qırıldı, getdik, bağladıq. Buna sözümüz yoxdur, ancaq İl boyu su arxasında gedirik, bəziləri də əlin qolunu sallayıb gəzir, belə olmaz. Hər istəyirik, yaxşı bir cəmiyyət olsun. Hamımız iştirak eləməliyik, eləməyənləri də məcbur eləmə kampaniyasına cəlb eləməlisən. Möhtəşirliklə məşğul olmayın. Gözləyirik ki, heyvanlar tam yetişsin. Ondan sonra dərə heyvanlar səbr eləyə bilmir. 2-3 gün bundan əvvəl orta səviyyəli bir külək oldu. Heyvanlar o tökmüş olmalıdır. Dünən dibindən götürüb 4 dənəsini kəsib. Tufovkuya qoymuşuq pişib. Üstünə də biraz pesox səpib sonra qoymuşuq. Suda pişiriləndən daha yaxşı olur. Kababın yerini vermir. Ancaq yaxşıdır. Heyva öskürməyə dərmandır. Heyvələrin söhbətində adı yaxşı yerə yozulmur. Hansı meyvədirsə bundan söhbət eləyəndə deyir, sus, xəbis xain. Baxıllıqdan sifətin sapsarı saralıb, qarnında qurdunan doludur. Çox vaxt heyvalar qurtda olur, buna işarə eləyib Məhəmməd Füzuli. Təbiətdən heç yazmayıb deyəsən. Vəsf eləyərdi bizim belə gözəl mənzərəmizi. Günün qruba gedən vaxtında saralmış tut yarpaqların aydınlanır, çox gözəl bir mənzərə yaradır. Bizancaq mənzərə azar keşiyik. Başqa şey haqqında fikirləşməyimiz yox. Fikirləşmirik ki, ağaçlar yarpaqların soyunacaqları gələn il yenə yarpaq çatmaq üçün nə qədər enerjiyə ehtiyaclar olacaq. Onlar bizi düşünmür, biz niyə onları düşünək? Hansı insanın kədərinə şərik olub bu ağaçlar? Ancaq biz tencin bir qanadı qırılan kimi bir həftə ürəyimizə salıb xifət edirik. Dünya düşüncəsiz yaşayanlarındır. Onlar xoşbəxtdir. Başarılı, savadlı adamlar heç vaxt xoşbəxt ola bilmir. Onlar insanları yaxşı başa düşür. Nadan insan yeyib içməkdən, hər şeyin onun olmasından başqa nə düşünər ki? Orta səviyyəli külək deyirdim, heç də orta səviyyəli deyilmiş. Həyətimizdəki qurumuş qələmə ağaçlarının birinin kökündən qırıb, yola salmışmış götürüb bizim səpərin üstünə qoyublar. Gözəl də alınıb, bu birlərdən də bir ikisin. Külək aşırmasa da kəsib, səfərin başına aksesuar kimi düzmək olar. 2003-cü ildə əymişəm. Bir dəfə əkdim 200 dənəsin. Axmaq insanlar sıxatdılar, atdılar. Bizim ağaçlar kölgə salacaqmış kiminsə həyətinə. Gələn yenə əkdim. Su vardıq, çox tutmuşdu, bəziləri qurudu. 2 il bundan əvvəl su çatışmadı yayında.
Yaxşısı varmadı, bəziləri qurudu getdi. Digərləri də qurumaq üzrədir. İnəyimizin ağız işləridir. Heviyə bağlamışdım, neçə dəfə də yoxladım ki, ağzı çatmır. Dartışıb, ipi uzadıb, gəlib tut dengenin başındakı qanatları, yarpaqları yeyib. Ondan da kifayətdənsə hələ böyük şeydir. Ağız ərsiyə gətirmək çətindir. Ağaclar balaca olanda inəklərdən qorumaq lazımdır. Həyət bazıya ulaq əsasən də. Eşək girdisə belə yoğun cəviz ağaçların belə gəmirib quruda bilər. Həyətimizdəki cəvizləri də tək-tək olsa da artıq dibinə düşənləri də tapmaq mümkün deyil. Xəzəl sökülüb. Ya gerək xəzəli süpürəsən, süpürdükcə cəviz çıxsın götürəsən. Xəzəlləri də həyətdə bir çuxur var, aparırıq, ora tökürük neçə illərdir. Bir metrdən artıq sürüntü əmələ gəlir. Lazım olanda o sürüntünü biraz peyin, biraz torpaqla qatıb bitkilər verir. Əsasən limon ağaçlarına, güllərə daşıyıb bostan daxıyara, pomidora, lobiya da vermək olar. Ancaq onlar hələ belə qıraş torpaqda da olur. Çox qüvvətli torpaq lazım deyil. Qüvvət kartofa lazımdır. Limonların torpağını 2-3 ildən bir dəyişirik. Onlar da neynəsin? Torpaqdan istifadə edirlər. Bir də görürük ki, saraldılar. Bir tərindən dibin qazıb, dipsəkdən çıxadıb torpağın silkirik. 1 kilo torpaq tövmüşdüksə, baxırıq ki, köklərin arasında yarım kilo torpaq qalmayıb. Köklərin də artıqlarını təmizləyib, yenidən dipsəyə qoyub qüvvətli peynindən, torpaqdan qatışdırıb veririk. Həyətimizdəki tutlar yaxşı bar vermədi bu il. Payızda bar sularında verdik, torpaq çox qum saldı. Yaxşı inkişaf eləmədilər. Ancaq meyvələri də çox sarı olur. 3-cü, 4-cü sırpımda artıq seçib qurutu kimi ayırma olur. Digər bağımızda var, onları 7 dəfə çırpmaq olur. 5-ci, 6-cı sırpımında belə sulu olurlar. Eyni sort olsa da torpaq müxtəlif olduqca meyvələr də müxtəlif cür olur. Bağın bu hissəsinə son zamanlar su ötürə bilməmişik, o tərəflərdən seçilir. Evə yaxındır, buranı çox su varanda zirzəmi nəmləyir. Ona görə çox su ötürmədik ki, qurusun. Qışda zirzəmi quraq olsun. Qova ağaçlarından suya yaxın olanlar 20-30 metr boy atıblar. 20 il bundan ki, 20 il bundan əvvəlki ağıl ancaq belə işləyir. Həyətə də qova ağaç əkərlər. Kənar yerdə əkmək lazımdır. Bunu indi kəssən hara düşəcək. Qurusa, özü açsa belə çoxlu ziyan verəcək.
Bugün günüz gözlədiyimdən hissi ol. Hava təxminlərinə baxdıqca üşüdük. Hələ soyuq gəlməmiş, yumruq gəlməmiş, vay başımız deyirdik. Günün saatlarında yaxşıdır hava. Ancaq yenə də aşağı temperatur təxmin edirlər. Bir həftədən sonra mənfi 1-ə qədər yenəcək gecələr havanın hərarəti. Biz də çalışıb bu müddətdə bəzi işləri yekunlaşdırmalıyıq. Heyvan ağaclarının üstündəki meyvələri toplayaq. Deyirlər, şaxta vurmamış heyvanı yığmayın. Çox da şaxtam gözləyə bilmərik ki, qaralsın. Uşaq vaxtında xatirimdə qalıb ki, həmişə heyvalar qarın altında qalırdı, sonra yığırdı. Həyətimizdə bir zərgidə 4 heyva var idi. Mən yüngül çəkiliydim. Çıxırdım qanadların üstünə, oradan dəri batırdım. Aşağıda da qarın üstündə dayanıb onları tutub 4 vedrə su tutan qazana yığırdılar 5-6 dənə ordundan. O heyvə ağaçlarında rəhmətli xalı oğlu Murat gətirmişmiş. 10 yaşında faciəli şəkildə həyatını dəyişmişdi. Atı çidarı minib, ipi də dolayıb boynuna salıb çapmışdı. Düşəndən sonra at qaçıb boğmuşdu. Həmişə yadımıza düşdükcə təəssüflənirik, kədərlənirik. Aradasa 10 yaşı var imiş. Mamam deyirdi ki, qaça-qaça gəldi evlərindən 4 dənə heyvə tingi gətirmişdi, verdi. Dedi, xalı oğlanlarım harada, dedim ki, gediblər böyük çaya. Qaça-qaça getdi onların yanına, Allahına rəhmət eləsin. Qalx. Ares, sən də qal. Saymırsan komandan. İstəyirsən yaxına gələyim. Gözləyin, aşağıdan gəlirəm. Ares, baxaq gözlərə. Çox gözəl gözləri var. İtlərin çoxunun gözləri qapqarı olur. Ares'in gözü rəhli deyilə Mars'ın ki da. Qəhvəyi gözü var. Necə gözəl gözlərim var. Mars, satırsan gözləri. Məni görən kimi başladılar küçüklənməyə də. Bayaqdan niyə oynamırdınız? Niyə eşinmirdin, ağlamırdın? Zəncirləri bir-birinə satır, elə həl-həldir ki, dolaşsınlar bir-birinə. Yay bu elə qüvvətli yemləməmişik. Gündə bir öynə verirdik yemləri. İştahlar da yox idi. İndi hava sərinləyib, nə verirdik, götürürlər. Əsas yemləri yaldır. Yeməklərdən artıq qalan yağlardır. Qazanı qab-qaşığı yuyandan sonra yallarına qatılır. Keçəni qorumadan artıq qalan bir az yağ var idi. Onu veririk. Süfrənin artıqları sür-sümük. Narazısınız artıq yeməkdən. Yemək az gələndə marş dildodağın yalır. Yayda xatırlayan varsa, bu itləri qırxmışdıq qırxlığından. Bir quyruğunun ucunda qalmışdı. Biz də çiyinlərində yelək kimi şirə bənzətmişdik. Havalar soyuduqsa yeni tüklər gətirirlər. Uzun tüklər, onların dibindən də tiftik, sıx narın tüklər gəlir. Əsnəyirsən, gecə yatmamısan, heç yürmürsən. Yax, şuluq eləmək. Şuluq yox.
Bugün su xəttini düzəltməyə getdik. Zəvizlərin dibində zəviz var. Onları yığmamışıq. 4-5 gündür çaya da getmirik. Azından 100-150 zəviz tapmaq olardı. Ancaq indi nə tökülübsə zəvizin dibində qalır. Donuzlar yoxa çıxdı. Bir dənəsi də var idi. O da itdi, batdı. İndi nə vaxt keçsin. Zəvizlər zəvizin dibindədir. Bir yarpaqları süpürüb tomlayıb zəvizləri də axtarmaq lazımdır. Çox heybətli görsənirsən. Aris, sənin bu şəklini videonun başlığına qoysaq inciməzsən. Mənə tərəf bax. Baxdı. Bax. Çəp-çəp baxma. Elə baxma, qazan alım. Bağrım olur dilim dilim. Sən denə. Necə baxım? Bu mənim öz baxışımdır. Hardan alım başqa baxış? Düzü məndə can qalmamış. Özüm yazmadım. Baxdiyar Vahabzadənin şeiri idi. Əvvəl repertuarımızda var idi. Son zamanlar bədii qiraət ilə də məşğul olmuruq. Heç kitaba gedəsi halımız yoxdur. Yaxşı ki, vaxtında 3-5 kitab oxumuşuq. Bəzi kitab oxumayanları, cəmiyyət arasındakı nadanları görəndə adam yenə özü ilə, öz birliyi ilə təsəlli tapır. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik. Salamat qalın. Sabah erkəndən su xəttinin bərpası üçün səfərbər olacağıq. Cəbi, rəqib, Zahur sən də gəlsən. Vəli də lap yaxşı olar. Kimsə bekardır, bizə əl tutmaq istəyirsə, ona da qarşı deyilik. Ağır turbalar var, onu da artıq bir təhərlə çıxadaq. İçini təmizləyək, qarşıdan qəvi kimi qış gəlir. Havalar soyuduqca işləmək də çətinləşəcək. Növbəti videolarda görüşərik.